Salam, hər vaxtınız xeyir. Aktual veriliş efirdədir. Aktual verilişinin bugünkü qonağı Müsavat Partiyasının başqanı Arif Acılıdır. Arif bəy, xoş gəlmisiniz studiyamıza. Çox sağ olun, təşəkkür edirəm. Arif bəy, 2015-ci ilin bitməsinə sayılı günlər qalıb. Bir ildə geridə qoyduq. Bunu müxalifət üçün uğursuz bir il adlandırmaq olarmı? Bu il ümumiyyətlə Azərbaycan üçün uğursuz bir il oldu. Çünki bu il Azərbaycanın köklü problemlərinin həll olunması istiqamətində hər hansı irəliləyişlər baş vermədi. İstər Dağlıq Qarabağ probleminin həlli istiqamətində, istər ölkənin cəmiyyətin demokratikləşməsi istiqamətində, istər daxili və beynəlxalq siyasətdə hər hansı bir dəyişikliklər baş vermədi. Bu baxımdan bu ili Azərbaycan üçün itirilmiş bir il hesab edirəm. Azərbaycan üçün söhbəti daha çox Azərbaycan tərəfində çəkdiniz, yəni hakimiyyətin üstünə yıxdınız. Hakimiyyət də, müxalifət də Azərbaycan cəmiyyətinin tərkib hissəsidir bütövlükdə. Ona görə də əgər il bütövlükdə cəmiyyət üçün uğursuz olubsa, ölkə üçün, dövlət üçün uğursuz olubsa və bunun günahları da Azərbaycan hakimiyyətinin üzərinə düşürsə, mənə elə gəlir ki, elə bizim söhbətimizin istiqaməti də bu yöndə olmalıdır. Müxalifət necə? Necə çıxdı bu ildə? Hər halda biz indiki ağır şəraitdə öz fəaliyyətimizi davam elətdirdik, öz cari fəaliyyətimizi davam elətdirdik. Azərbaycanın daxili və beynəlxalq siyasətinə aid olan bütün məsələlərə münasibət bildirdik. Azərbaycan ictimaiyyətini məlumatlandırmaqda davam etdik. Azərbaycanın çıxarları ilə əlaqədar olan düzgün qərarların nə cür olmalı olması barədə İstər Azərbaycan ictimaiyyətinə, istər beynəlxalq ictimaiyyətə məlumat verdik. Azərbaycan hakimiyyəti qarşısında təkliflər və tələblər irəli sürdük. Öz təşkilati fəaliyyətimizlə məşğul olduq. Hər halda Azərbaycan hakimiyyəti bu il ərzində bütövlükdə müxalifəti, demokratik düşərgəni sıradan çıxartmaq planlarını həyata keçirə bilmədi. Hesab edirəm ki, indiki ağır siyasi şəraitdə bunun özü də bir nəticədir. Azərbaycanda müxalifət yoxdur. Belə fikirlər tez-tez səsləndirilir. Sosial şəbəkələrdə də, mətbuatda da bu fikir səsləndirənlər var, cəmiyyətdə də bu fikir səsləndirənlər var. Cavabınız və yaxud da ki, onlara qarşılıq olaraq nə qoya bilərsiniz ortalığa? Normal cəmiyyətdə müxalifətin olmaması qeyri-mümkündür. Yəni, müxalifət Şimali Koreyada yoxdur. Çində yoxdur. Yəni, bu tipli ölkələrdə müxalifət olmaya bilər. Demokratik ölkələrdə iqtidarla müxalifət qüvvələrinin təsir imkanları aşağı-yuxarı bir-birinə bərabər olur. Yəni, elə dünya demokratiyasının əsas təmsilçilərindən olan Amerika Birləşmiş Ştatlarında diqqət yetirirsinizsə, keçirilən seçkilərdə qalib tərəfin aldığı səslər bir qayda olaraq 55%-ə çatmır. Yəni, bu normaldır. Yəni, Türkiyədə prezident seçkilərində Rəcəb Tayyib Ərdoğan 51% səslə qalib gələrək dövlətin başçısı oldu. Yəni, bu cür vəziyyət cəmiyyətin demokratik olmasının göstəricisidir. Əgər cəmiyyətdə müxalifət baskı altındadırsa, qanunlara əməl olunmursa, konstitusiya əməl olunmursa və Azərbaycan hakimiyyəti konkret olaraq demokratik institutları nəinki siyasi sistemin tərkib hissəsi hesab etmirsə və bu institutları tamamilə sıradan çıxartmaq, məhv etmək xətti götürübsə, belə bir şəraitdə müxalifət partiyası olaraq fəaliyyət göstərmənin özü çox böyük fədakarlıq tələb edir. Hesab edirəm ki, indiki şəraitdə müxalifət partiyalarının üzvü olmağın özü bir problemdir. Müxalifət partiyasının üzvü olan şəxslər işlərini itirmək, kariyerlarını itirmək, azadlığını itirmək, hətta bəzi hallarda həyatını itirmək riski ilə üzləşərək bu cür fəaliyyət göstərir. Cəmiyyətdə isə protest elektoratı kifayət qədər güclüdür. Azərbaycan cəmiyyətinin mütləq əksəriyyəti dəyişikliklər tərəfdarıdır. Azərbaycan hakimiyyətinin dəyişməsini istəyir. Sadəcə olaraq, sizin ətrafınızda deyil. Sadəcə olaraq Azərbaycan hakimiyyəti müxalifətin və cəmiyyətin strukturlaşmasına imkan vermir. Diqqət yetirin. Hökumətin apardığı siyasət ona gətirib çıxarıb ki, ölkədə hər hansı bir toplum fəaliyyəti mövcud deyil. Yəni, yerli özünü idarə etmə sistemi tamamilə sıradan çıxarılıb. Şəhərlərin, rayonların bələdiyyələri yoxdur. Mövcud bələdiyyələr ayrı-ayrı küçələri, məhəllələri əhatə edir ki, onların da heç bir səlahiyyəti yoxdur. Fabriklər, zavodlar bağlanıb, ona görə əmək kollektivləri mövcud deyil. Həmkarlar ittifaqları mövcud deyil. Ölkədə mətbuat üzərində çox böyük baskı var və azad mətbuat mövcud deyil. Vətəndaş cəmiyyəti institutlarının fəaliyyəti demək olar ki, aradan qaldırılıb və onların əsas aparıcı simaları həbsxanalara atılıb. Siyasi partiyaların resursları, qərargahları,
əllərindən alınıb, fəaliyyət imkanları əllərindən alınıb. Yəni Azərbaycan hakimiyyəti bütün fəaliyyətini onun üzərində qurub ki, Azərbaycan cəmiyyətinin toparlanması, özünü idarə etməsi qeyri-mümkün olsun və biz belə bir şəraitdə fəaliyyət göstəririk və mən əminəm ki, ölkədə hətta qüsurlu olan Azərbaycan konstitusiyasına və qanunlarına, sərbəst toplaşma azadlığı haqqında qanuna, kütləvi informasiyalar haqqında qanuna, siyasi partiyalar haqqında qanuna, o cümlədən konstitusiyada Azərbaycan vətəndaşlarına verilən ümumi azadlıqlara əməl olunsa, çox qısa müddətdə Azərbaycan hakimiyyəti də, Azərbaycan cəmiyyəti də Azərbaycan müxalifətinin gücünü görəcək. Deməli, cəmiyyətdə gəzən bu söhbətlərlə siz razılaşmırsınız. Deyirsiniz ki, Azərbaycanda müxalifət var. Bəlkə onda bu sualı başqa formada qoyaq. Azərbaycanda güclü müxalifət yoxdur. Bilirsiniz, cəmiyyətdə müxtəlif söhbətlər gəzir. Mən bilirəm ki, Azərbaycan cəmiyyətinin bəlkə də 90%-dən artığı Azərbaycan hakimiyyətinin siyasətindən narazıdır və Azərbaycan cəmiyyətinin indiki tupik vəziyyətinə məhz Azərbaycan hakimiyyəti gətirib çıxarıb və ölkədə xalqın adından danışaraq, xalqın sözünü deyən, xalqın mənafilərinə uyğun olan fikirləri səsləndirən qüvvələr məhz müxalifət partiyalarındadır. Ona görə Azərbaycan cəmiyyətinin güya müxalifətin olmaması düşüncəsində olduğu və ya müxalifətin ətrafında birləşmək istəməməsi barədə fikirlər yanlışdır. Bu, az bir qismin fikri ola bilər. Çünki ölkədə demokratik azadlıqlar təmin olunmadığı halda, yəni bərabər hüquqlu siyasi rəqabət şəraitinin olmadığı halda müxalifətin gücünə qiymət vermək mümkün deyil. Mən bir daha təkrar edirəm ki, məsələn, Şimali Koreyada müxalifət ümumiyyətlə mövcud deyil, ola da bilməz. Çünki tam bir totalitar rejim hökm sürür və nəinki hakimiyyətin əleyhinə olmağa icazə yoxdur, hətta hakimiyyəti sevməmək qadağandır. Azərbaycanda da mümkün olan siyasi şəraitdə biz öz resurslarımızdan maksimum istifadə etməklə Azərbaycan hakimiyyətinin, deyək ki, Azərbaycanı Türkmənistana, Özbəkistana çevirmək istiqamətində apardığın siyasətini durdura bilmişik. Yəni, Azərbaycan müxalifətinin fəaliyyəti indiki siyasi şəraitdə hələlik buna imkan verir. Müxalifətin olmamasını necə iddia etmək olar ki, Azərbaycan bütün dünyada siyasi məhbusların sayına görə lider ölkələrdən biridir. Ölkədə 80-dən artıq siyasi məhbus var. Rusiya və Belarusda olan siyasi məhbusların ümumi sayı Azərbaycanda olan siyasi məhbusların yarısından azdır. Yəni, buradan nəticə çıxararaq ölkədə müqavimətin də olduğunu, müxalifətin də olduğunu, demokratik institutların azadlıqlar uğrunda mübarizə apardığı nəticəsinə gəlmək olar. Bu yaxınlarda seçkilər keçirildi. Bəli, parlament. Hakimiyyət iddia edir ki, Azərbaycanda güclü müxalifət yoxdur. Amma parlament seçkilərində biz 70-dən artıq dairədən Müsavat Partiyası olaraq öz namizədlərimizi irəli sürdük. Yalnız 25 dairədə bizim namizədlərimizin deməli sənədləri qəbul olundu. Onlar namizəd kimi qeydə alındılar. Hətta bu 25 nəfərin cəmi 4 dəqiqəlik televiziya çıxışına imkan verilmədi. Əgər Azərbaycan müxalifətinin nüfuzu yoxdursa, Azərbaycan cəmiyyəti müxalifəti dəstəkləmirsə, nədən Azərbaycan hakimiyyəti kütləvi aksiyaların keçirilməsini yalnız bir stadionla məhdudlaşdırıb, nədən bütün televiziya kanallarında müxalifət nümayəndələrinin hətta qısa müddətli görüntülərinə icazə verilmir, nədən seçki kampaniyası dövründə hətta 4 dəqiqəlik çıxışlarımıza imkan verilmədi. Yəni, bütün bu faktlar göstərir ki, nəinki Azərbaycan cəmiyyətində müxalifətin nüfuzu var və protest elektoratı müxalifəti dəstəkləməyə hazırdır, bunu həm də Azərbaycan hakimiyyəti başqalarından daha yaxşı bilir. Ona görə də deyək ki, vaxtı ilə müxalifət nümayəndələrinin deyək ki, televiziya kanallarına çıxmaq imkanları var idisə, sərbəst toplaşma azadlığının məhdudlaşdırılmasına baxmayaraq, hər halda müəyyən küçə və meydanlarda yürüşlərin, mitinglərin keçirilməsinə icazə verilirdisə, deyək ki, siyasi partiyalar baskı altında olmasına baxmayaraq, ictimai təşkilatların müəyyən fəaliyyətinə imkan verilirdisə, bugün Azərbaycan hakimiyyəti bütün bu imkanları məhdudlaşdırıb, bir daha deyirəm ki, siyasi rəqabət şəraitini tamamilə aradan qaldırıb və bunun da səbəbi bütün beynəlxalq təzyiqlərə, ictimaiyyətin mənfi rəyinə baxmayaraq bu siyasətin davam etdirilməsinin səbəbi Azərbaycan hakimiyyətinin ölkədə özünün nüfuzunun olmadığını və demokratik bərabər hüquqlu rəqabət şəraiti yaranan təqdirdə Azərbaycan cəmiyyətinin müxalifət ətrafında toparlanacağını başa düşdüyünə görə baş verir. Ancaq narazı kütlənin, 90%-dən çox narazı kütlənin olması ilə bağlı Azərbaycan iqtidarı razılaşmır.
dəfələrlə rəy sorğuları və yaxud da ki, səs vermə keçirilib. Prezident İlham Əliyev həmin rəy sorğularında ilk liderliyi qazanıb və hətta səhv etmirəmsə Avropa Şurasının Parlament Assambleyasında da o bu sözləri özü səsləndirib ki, Azərbaycan xalqının səhv etmirəmsə 90-dan çox faizi məni dəstəkləyirlər. Bunu o səsləndirib. Narazı kütlə məsələsinə gələcək, amma ilk olaraq bax parlament seçkilərindən danışdınız. İstəyirəm ki 4 dəqiqəlik o efir, ümumiyyətlə efir verilmədi. Səsinizi çıxarda bildiniz mi Arif bəy? Stadion verilib sizə mitinqlər keçirmək üçün, etiraz aksiyaları keçirmək üçün. Ora insanları tam olaraq toplaya bilirsiniz. Mən belə başa düşürəm ki biz bura bu gün müxalifəti müzakirə etmək üçün toplaşmışıq. Nə olar? Müzakirə edək. Seçkiləri götürək. Yəni seçkilər tamamilə antidemokratik bir şəraitdə keçirildi. Seçki qabağı demokratik şərait yox idi. Demokratik seçkilərin keçirilməsi üçün müvafiq qanunvericilik bazası mövcud deyildi. Bərabər hüquqlu təbliğat imkanları yaradılmamışdı. Bütün seçki komissiyaları hakimiyyətin nəzarəti altında idi. Əgər ölkədə hakimiyyətin doğrudan da 90% nüfuzu varsa, nəyə görə Azərbaycan hakimiyyəti demokratik seçkilər keçirmir? Biz demirik ki, Azərbaycanda keçirilən seçkilər tam şəkildə beynəlxalq normalara uyğun olsun. Heç olmasa Azərbaycan konstitusiyasında, Azərbaycan seçki məcəlləsində, Azərbaycanda mövcud olan digər qanunvericilik aktlarında olan prinsiplərə əməl olunmalıdır, yoxsa əməl olunmamalıdır? Hər bir namizədin öz platformasını ictimaiyyətə açıqlamaq imkanı var. Evet. Sərbəst toplaşma azadlığı yalnız bir stadionda təmin olunmur. Azərbaycan vətəndaşlarının sərbəst toplaşma hüququ Azərbaycan konstitusiyasına evet. görə Azərbaycanın bütün ərazisində təmin olunur. Ayrı-ayrı yerlər var ki, orada toplaşmaq olmaz. Məsələn, prezident aparatının 200 metrlik diametrindən içəridə toplaşmaq olmaz. Ancaq vətəndaşların hər yerdə sərbəst toplaşma hüququ var. Ancaq bu yalnız polisin nəzarətində altında olan, kameraların nəzarəti altında olan, deyək ki, onların sonra şəkillərini çəkərək iş yerlərinə müdaxilə etmək imkanları olan bir yığcam, balaca bir məkanda keçirilir. Və təbii ki, bu sərbəst toplaşma azadlığının təmin olunması demək deyil. Televiziya kanallarını götürək. Azərbaycanda Avropa Şurasının tələbi ilə ictimai televiziya açılıb. Müsavat partiyası bundan bir neçə il əvvəl ictimai televiziyadan heç olmasa həftə ərzində Müsavat partiyasının siyasətini Azərbaycan ictimaiyyətinə çatdırmaq üçün yarım saatlıq efir vaxtı istədi. Yəni həftədə deyək ki 9-10 televiziya kanalı bütün gün ərzində Azərbaycan hakimiyyətini təbliğ edir. Azərbaycan müxalifətinə qarşı təbliğat aparır, amma yalnız bir televiziyada və həftədə cəmi yarım saat müxalifətin fikirlərinin efirdən səsləndirilməsinə imkan yaradılmır və bütün bunların özü göstərir ki, Azərbaycan hakimiyyəti nüfuzunun olmadığını və əslində Azərbaycan cəmiyyətinin müxalifəti dəstəkləməyə hazır olduğunu çox yaxşı bilir. O 4 dəqiqəlik efir vaxtı da məhz həmin səbəbdən verilmədi, həmin səbəbdən ayrılmadı. Əgər Azərbaycan cəmiyyəti demokratik seçkilərdə Azərbaycan hakimiyyətini dəstəkləyəcəyini düşünürlərsə, nədən seçki komissiyalarını tam şəkildə yenə Azərbaycan partiyası nümayəndələri nəzarəti altında saxlayırlar? Nədən hətta müxalifətin müşahidəçilərinin belə bu komissiyaların işini müşahidə etməsinə imkan yaradılmır? Yəni əslində reallıq tamamilə başqadır. Azərbaycan hakimiyyəti bir görüntü ilə, bir imitasiya ilə məşğuldur. Bu imitasiyaya da heç kəs inanmır. Yəni bütün demokratik dövlətlərin nümayəndələri, beynəlxalq qurumlar, Dünya Birliyi dövlətləri, Azərbaycanda fəaliyyət göstərən diplomatik korpus ölkədə keçirilən seçkilərin demokratik olmadığını və Azərbaycanda demokratik bir cəmiyyətin olmadığını bir mənalı şəkildə bildirir. Bunu hər bir Azərbaycan vətəndaşı da bilir, bunu hər Azərbaycanla maraqlanan beynəlxalq birlik, beynəlxalq qurumlar da bilir. Arif bəy, amma stadionla bağlı verdiyim suala siz sərbəst toplaşmaq azadlığı haqqında qanunun tələblərinin pozulduğunu söylədiniz. Amma stadiona, misal üçün, aksiya keçirəndə tam olaraq istədiyiniz kütləni, narazı kütlədən danışırsınız. Orada görə bilirsiniz. Bilirsiniz, əgər Azərbaycanda hakimiyyətin siyasətindən narazı olan bütün kütlə tam təhlükəsiz şəkildə, Azərbaycanın hətta qanunlarına uyğun olaraq davranışlarla üzləşəcəyini bilərək sərbəst toplaşma hüququna uyğun meydana toplaşacaq olsa, onda ancaq azadlıq meydanı Azərbaycan cəmiyyətinin sərəncamına verilməlidir və Azərbaycanda yüz minlərdə, bəlkə də milyonlarla adam var ki, Azərbaycan hakimiyyətinin apardığı siyasətdən narazıdır. Sadəcə olaraq, bugün ölkədə elə bir siyasi şərait yaradılıb ki, nəinki mitingə gedib orada iştirakçı olmaq, hətta hər hansı bir siyasi partiyanın üzvü olmaq, hətta müxalifət partiyasının üzvü olan şəxslərin
insanların xeyrində, şərində, qohumlarının xeyir-şər tədbirlərində iştirak etmək onlar üçün müəyyən problemlərlə nəticələnir və Azərbaycan cəmiyyəti, insanlar bunu bildikləri üçün, yəni bir tikə çörək qazanmaq imkanlarını itirmək qorxusundan, tələbələr universitetlərdən qovulmaq təhlükəsindən çəkinərək, deyək ki, övladı əskərlikdə olanlar əskərlikdə övladının başına problemlərin gələcəyini düşünərək, bir çox insanlar həbs olunacağını, iş yerlərini itirəcəyini düşünərək bu aksiyalarda iştirak etmir. Yəni bu o demək deyil ki, Azərbaycan cəmiyyəti, Azərbaycan hakimiyyətinin apardığı siyasətdən narazı deyil. Bundan başqa meydanlarda toplantıların keçirilməsini, mitinglərin keçirilməsinə ona görə icazə verilmir ki, tam şəkildə mitingə gələn insanların videosunu çəkmək, şəklini çəkmək, onları nəzarət altında saxlamaq, sonra da onlara təzyiq etmək mümkün olsun. Məsələn, deyək ki, açıq meydanda toplantı keçirilsə, ona tam nəzarət etmək mümkün deyil. Amma stadionda keçirilirsə və bir qapıdan hamı keçirsə və video kameraların nəzarəti altında keçirsə, təbii ki, bu adamlara nəzarət edirlər və yüzlərlə, minlərlə fərq var ki, kütləvi aksiyalara gələn insanların bu aksiyada iştirak etdiyi üçün sonradan problemləri yaranır. Yəni, belə bir situasiyada bəyan etmək ki, güya insanlar kütləvi aksiyalarda könüllü olaraq iştirak etmir, bu yanlış fikirdir. Çox gərgin bir il yaşadıq. 2015-ci ildən gedir söhbət və bu il çox böyük hadisələr baş verdi Azərbaycan üçün. Və ilin sonunda da növbəti bir gərginlik yaşandı. Bu manatın sərbəst buraxılması ilə bağlıdır. Buna devalvasiya da adlandırırlar, amma rəsmi olaraq bu belə adlanmayıb sonuncu dəfə, yəni Mərkəzi Bank tərəfindən. Arif bəy, bu yəni işlərin fonunda siz hansı işlər görürsünüz Müsavat Partiyası olaraq? Bilirsiniz, bu devalvasiya ilə əlaqədar gərginlik yalnız ilin sonunda yaranmadı, ilin əvvəlində də yaranmışdı. Fevral ayında, yəni, fevral ayında bir günün içərisində 34% devalvasiya baş verdi ki, bu əslində bir iqtisadi fəlakətdir. Yəni, Azərbaycan cəmiyyəti, Azərbaycan insanı bir günün içərisində 34% kəsiblaşdı və bu, Azərbaycan hakimiyyətinin apardığı yanlış siyasətin nəticəsidir. İlham Əliyev İqtisadiyyatla bağlı bütün çıxışlarında daim bəyan edirdi ki, ölkədə qeyri-neft sektoru inkişaf edir, Azərbaycan iqtisadiyyatı neft dollarlarından asılı deyil. Hətta ötən ilin təxminən bu vaxtlarında, dəqiq deyirəm ki, 2014-cü ilin dekabr ayında İlham Əliyev bəyan etmişdi ki, neftin qiymətinin ucuzlaşması ilə əlaqədar baş verəcək böhranın Azərbaycana heç bir aidiyyatı olmayacaq. Amma ən böyük aidiyyatı Azərbaycana oldu. Neft ucuzlaşarkən məlum oldu ki, Azərbaycanda qeyri-neft sektoru mövcud deyil. Azərbaycan tamamilə neft dollarından asılıdır, neftin dünya bazarındakı qiymətindən asılıdır və faktiki olaraq neftdən asılı olmayan hər hansı bir iqtisadi infrastrukturun olmaması Azərbaycanı bu vəziyyətə gətirib çıxarıb. Müsavat Partiyasına gəldikdə isə biz daim müxtəlif iqtisadi proqramlar hazırlayaraq Azərbaycan hakimiyyətinə təqdim etmişik. Antikorrupsiya proqramı hazırlayaraq Azərbaycan hakimiyyətinə təqdim etmişik ki, Azərbaycan iqtisadiyyatı korrupsiyadan xilas olmasa iqtisadiyyatın inkişafı mümkün deyil. Antimonopoliya haqqında layihələr hazırlayaraq Azərbaycan hakimiyyətinə təqdim etmişik. Nə qədər ki, iqtisadiyyatın sahələri İnhisar altındadır, sahələrin inkişaf etməsi və iqtisadiyyatın inkişaf etməsi mümkün deyil. Biz ümumiyyətlə, real bazar iqtisadiyyatına keçidin zəruriliyi məsələsini bütün çıxışlarımızda, bütün tələblərimizdə və həm parlamentə, həm ictimaiyyətə təqdim etdiyimiz bütün deməli, qanun layihələrində, digər bizim qəbul etdiyimiz Müsavat Partiyasının qəbul etdiyi sənədlərdə bütün bunlar öz əksini tapıb. Ancaq Azərbaycan hakimiyyəti nəinki bizim irəli sürdüyümüz bu təklifləri qəbul etməyib, əksinə güya Azərbaycanda iqtisadiyyat üzərində insarın olmadığını bəyan edib, güya korrupsiyaya qarşı Azərbaycanda deməli effektiv bir mübarizənin getdiyini bəyan edib, amma nəticədə Azərbaycan iqtisadiyyatı gəlib indiki uçurum vəziyyətinə, uçurum astanasına gəlib çıxıb və Müsavat Partiyası olaraq biz yenə də bu vəziyyətdən çıxış yollarını da göstəririk və yaxın günlərdə biz Azərbaycan cəmiyyətinə indiki şəraitdə hətta krizisdən çıxmaq yolları barədə öz təkliflərimizi Azərbaycan hakimiyyətinin diqqətinə çatdıracaq. Təəssüf ki, hakimiyyət bütün bunlara əməl etmir və ölkəni tamamilə qeyri-peşəkar, tamamilə səriştəsiz olaraq dünya iqtisad qanunlarına əməl etməyərək, siyasi qanunlara əməl etməyərək,
beynəlxalq birlik qarşısında götürdüyü öhdəliklərə əməl etməyərək idarə edir və nəticələr göz qabağındadır. Biz belə nəticələrin olacağını əvvəlcədən dəfələrlə bəyan etmişdik. Azərbaycanın iqtidar nümayəndələri və yaxud hakim partiyanın üzvləri isə deyir ki, heç bir müxalifət partiyasının bununla bağlı, ümumiyyətlə Azərbaycandakı iqtisadi vəziyyətlə bağlı, siyasi vəziyyətlə bağlı heç bir proqramları yoxdur. Tamamilə yanlış. Yəni onlar ancaq, üzr istəyirəm, əsassız və boş-boş danışmaqla məşğuldurlar. Adətən belə mediada fikirlər gedir. Mən indi sizə imkan yaradıram. Vaxt var. Buyurun, bu devalvasiyadan sonraki vəziyyətdən çıxmaq üçün Azərbaycana olan proqramınızı deyin. Biz o leksikondan istifadə etmirik. Biz Azərbaycan cəmiyyətinin mənafilərini düşünürük. Müsavat partiyası olaraq qeyd etdiyim sahələr və iqtisadiyyatın bütün sahələri üzrə, istər təhsil islahatı ilə, təhsil sahəsində islahatlarla bağlı, səhiyyə sahəsində islahatlarla bağlı, iqtisadiyyatın müxtəlif sahələrində islahatlarla bağlı öz təkliflərimizi nəinki yalnız öz çıxışlarımızda və bəyanatlarımızda qeyd etmişik. Bizim Müsavat partiyasının iqtisadi konsepsiyalarının toplumu olan kitab nəşr etmişik və bu kitabı da Azərbaycan hakimiyyətinə təqdim etmişik. Bir çox qanun layihələrimizi Azərbaycan parlamentinə təqdim etmişik. İqtisadi indiki vəziyyətdən çıxmaq yolları ilə bağlı danışarkən, mən bu indiki vəziyyətdə düşməyin qarşısını almaq yolları barədə artıq danışdım. Bəli. Yəni, əgər ölkədə korrupsiya tüğyan edirsə, ölkədə bütün sahələr üzərində monopoliyalar varsa, real, liberal iqtisadi münasibətlər qurulmayıbsa və daim hakimiyyətin biznes sahəsinə müdaxiləsi varsa, tenderlər saxta yolla keçirilirsə və s. iqtisadiyyatda da siyasətdə olduğu kimi azad rəqabət şəraiti yoxdursa, Azərbaycan cəmiyyətinin indiki iqtisadi fəlakətlə üzləşəcəyini gözləmək lazım idi, bilmək lazım idi. Filosofiyyət kəşf etməyə ehtiyac yoxdur. Yəni, dünya birliyi dövlətləri müəyyən iqtisadi qanunlarla idarə olunur. Bu qeyd etdiyim qanunları qəbul edib ona əməl edir. İnsanlara fəaliyyət üçün şərait yaradılır. Hökumət insanların yaşamasına şərait yaratmalıdır. İnsanların dolanmasına şərait yaratmalıdır. İnsanların varlanmasına, öz həyatlarını qurmasına şərait yaratmalıdır. Hökumət bunun üçündür. Vergi verənlər öz pullarını hakimiyyətə ona görə təqdim edirlər ki və onlar ona görə yüksək maaş alırlar ki, onlar insanlara, cəmiyyətə dolanışıq üçün də, ölkənin təhlükəsizliyini qorumaq üçün də şərait yaratmalıdırlar. Azərbaycan insanı, çox zəhmətkeş insandır, Azərbaycan insanına normal fəaliyyət göstərmək üçün mani olmamaq lazımdır. Mən həmişə Azərbaycan cəmiyyətinin işgüzarlığı ilə bağlı bir məsələni nümunə göstərirəm. Bilirsiniz ki, Rusiyada Azərbaycanlının iqtisadi fəaliyyətlə məşğul olması, ticarətlə məşğul olması çox çətin bir məsələdir. Yəni, o Azərbaycanlı olduğu üçün təqibə məruz qalır daim. Onun qazandığı vəsait əlindən alınır. Daim baskı altında, AMON-un baskısı altında, yerli cinayətkar qrupların baskısı altında, bilavasitə hakimiyyətin baskısı altında, skinhead-lərin baskısı altında fəaliyyət göstərir. Bununla belə orada çalışır, özünü də dolandırır, Azərbaycanda yaşayan ailəsinə də oradan maliyyə vəsaiti göndərə bilir. Amma o adam öz ölkəsində, Azərbaycanda bu işləri görə bilmir, burada ona imkan verilmir. Azərbaycan hakimiyyətinin görməli olduğu ilk iş Azərbaycan insanına özünü dolandırmaq üçün, öz həyatını qurmaq üçün, ölkədə xırda, orta biznesi inkişaf etdirmək üçün maneçilik törətməməsi lazımdır. Yəni, dəstək göstərməyinə ehtiyac yoxdur ən azı indiki mərhələdə. Heç olmasa maneçilik törətməsə, Azərbaycan cəmiyyəti, Azərbaycan xalqı çox zəhmətkeş xalqdır, çox bacarıqlı xalqdır. Belə bir daşdan yağ çıxaran ifadəsi var Azərbaycan cəmiyyətində. Azərbaycan insanı... Yumurtadan yöngür xan. Belə deyirlər bəzən. O başqa bir mövzunun misalıdır. Azərbaycan insanı dolanışığı üçün, övladlarının gələcəyi üçün, normal bir həyat səviyyəsi qurmaq üçün çalışan zəhmətkeş bir insandır. O, insanların normal fəaliyyətinə imkan yaratmaq, şərait yaratmaq lazımdır. Neft gəlirlərini götürək. Bu illər ərzində Azərbaycana 100 milyarddan çox neft gəlirləri daxil olubdur. Azərbaycan hakimiyyəti nəyinədi? Bu gəlirləri əsasən gəlir gətirməyən sahələrə, ölü kapital sahələrinə yönəltdi.
Halbuki bu vəsaitlər hesabına ölkədə istehsal müəssisələri açmaq olardı. Bu vəsaitlər hesabına ölkədə dünya bazarına mal çıxartmaq imkanına malik olan böyük zavodlar, fabriklər tikmək mümkün ola bilərdi. Avtomobil istehsal eləmək olardı, başqa cihazlar istehsal eləmək olardı ki, indi neft gəlirləri azalanda həmin deməli məhsulları dünya bazarına çıxartmaqla Azərbaycana maliyyə vəsaitləri gətirmək mümkün olardı. Həmin vəsaitlərdən artıq, yəni qazanılan vəsaitlərdən yol çəkmək lazım idi, körpülər salmaq lazım idi. Əvvəlcə körpüləri salıb, yolları çəkib, pulları qurtarıb bir-birimizə baxmalı deyildik. Və yaxud da istəyirəm hökumətə indi planınızı təqdim eləyəsiniz. Bu vəziyyətdə necə çıxır? Və yaxud da deyək ki, tamamilə heç bir gəliri olmayan sahələr, heç nəyə lazım olmayan sahələrə milyonlarla, milyardlarla vəsait ayrılıbdır. Azərbaycanda Olimpiya kompleksləri tikilib ki, halbuki insanlar orada idmanla məşğul olmur. İcra hakimiyyəti başçılarının qonaq evlərindən çevrilibdir yerli Olimpiya kompleksləri. Və ya deyək ki, heç kimə lazım olmayan Avropa oyunlarına 8 milyard Azərbaycan xalqının vəsaiti xərcləndi. Yəni, bugünkü böhranın səbəblərindən biri də, yəni bugünkü böhranın belə dərin olmasının səbəblərindən biri də həmin göyə sovrulan milyardlardır. Hakimiyyətə proqramımız ondan ibarətdir ki, hakimiyyət bu şeylərə son qoymalıdır. Bir daha deyirəm, velosiped kəşf etməyə ehtiyac yoxdur. Artıq pul yoxdur, yəqin ki, bugündən sonra yenə var. Son qoyulacaq. Demək düzgün deyil, Gürcüstanın deyək ki, neft gəlirləri mi var? Baltikyanı ölkələrin neft gəlirləri mi var? Balaca-balaca 3 ölkə var, Litva, Latviya, Estoniya. Estoniya, hər üçünün dövlət büdcəsi Azərbaycanın dövlət büdcəsindən yoxdur. Heç birinin də nə neft, nə qaz hasilatı olmayan, ehtiyatları olmayan ölkələrdir. Yəni, enerji daşıyıcılarını idxal eləyən dövlətlərdir, amma büdcələri Azərbaycanın büdcəsindən daha çoxdur. Bütün bunların əsas səbəbi odur ki, Azərbaycanda azad, liberal bazar iqtisadiyyatı mövcud deyil. Azərbaycanda real bazar iqtisadiyyatı yaratmaq lazımdır ki, ölkə bu iqtisadi böhrandan çıxsın. Və ya turizmi götürək. Bilirsinizmi, bütün postsovet ölkələrinin vətəndaşları Gürcüstanda yeni il keçirtməyə can atır. Azərbaycandan 10 minlərlə, 100 minlərlə adam Gürcüstana yeni il keçirtmək üçün Gürcüstana üz tutur. Yayda istirahət üçün Gürcüstana üz tutur. Halbuki Gürcüstanda elə bir şey yoxdur ki, o Azərbaycanda olmasın. Azərbaycanda göllər də var, dağlar da var, dənizlər də var, hər cür unikal bir təbiət şəraiti də var. Yəni ancaq Azərbaycanda həm qiymətlər, eyni zamanda Azərbaycanda olan ümumi siyasi atmosfer Azərbaycanda normal bir turist sisteminin qurulmasına imkan vermir. Turistlər Azərbaycana gəlmək üçün turistlər maraqlı olmur. Deyək ki, 80-dən artıq siyasi məhbus olan ölkəyə, deyək ki, bütün beynəlxalq tədbirlərdə insan haqlarının qorunmadığı, ölkədə avtoritar rejimin mövcud olduğu bəyan edilən ölkə əlbəttə ki, turistlər üçün cəlb edici olmayacaq. Ona görə demokratik, azad bir cəmiyyət yaratmaq lazımdır. İnsanlar Gürcüstana, mən sizi inandırıram, yalnız ucuzluğa görə getmirlər. Təbii ki, o da əsas şərtlərdən biridir. Amma başlıca məsələ ondan ibarətdir ki, Gürcüstanda azadlıq var. İnsanları cəlb edən orada mövcud olan azadlıqdır. Deyək ki, məsələn, Batu mikroortlarında olan qiymətlər bir çox hallarda deyək ki, Azərbaycanın bəzi kurort yerlərində olan qiymətlərə yaxındır. Amma bununla belə insanlar ora getməyə can atırlar. Azadlığı olduğu üçün can atırlar. Orada nəfəs almaq asan olduğu üçün can atırlar. Ancaq Azərbaycanda belə bir şərait yoxdur. Və ölkəyə həm beynəlxalq investisiyanın cəlb olunması üçün, həm turist axınının təmin edilməsi üçün ölkədə demokratik bir abhava, demokratik bir şərait yaradılmalıdır. İnsan haqları qorunmalıdır, siyasi məhbuslar olmamalıdır. Və mənə elə gəlir ki, mənim elə burada indiyədək dediklərimi həyata keçirsələr, Azərbaycan bu böhrandan xilas olub normal bir inkişaf yoluna qədəm qoya bilər. Azərbaycanın bəzi müxalifət partiyalarının və yaxud da ki, müxalifət təşkilatlarının rəhbərləri söyləyirlər ki, biz bu vəziyyətdən çıxmaq üçün Azərbaycan hakimiyyətinə öz kömək əlimizi uzatmağa hazırıq. Hətta dialoq təklif edənlər də var. Siz də razısınızmı? Bilirsiniz, biz Azərbaycan hakimiyyətinə nə etməli olduğunu dəfələrlə demişik. Bu fikirləri hakimiyyətin diqqətinə çatdırmışıq, indi də çatdırırıq. Elə mən sizinlə bu söhbətimdə də hakimiyyətin nə etməli olduğu əsas prinsipal məsələlərin əksəriyyətini qeyd etdim. Ancaq Müsavat Partiyası olaraq biz bu hakimiyyətlə
məsuliyyəti bölməyə hazır deyilik. Yəni bu hakimiyyətlə məsuliyyəti bölə bilmərik. Biz bir masa arxasında oturub müzakirə etmək istəmirsiniz. Biz istənilən ümummilli məsələni ölkədə fəaliyyət göstərən siyasi, real siyasi təşkilatlarla, o cümlədən Azərbaycan hakimiyyəti ilə də müzakirə etməyə hazırıq. Ancaq məsələlərin, problemlərin müzakirə olunması başqa şeydir. Bu hakimiyyətlə məsuliyyətin bölüşülməsi başqa şeydir. Müsavat partiyası bugünkü hakimiyyətlə məsuliyyəti bölüşdürə bilməz. Söhbət məsuliyyət bölüşməkdən getmir. Zaten dialoq təklifi və yaxud da kömək əlini uzatmaqdan həmin o proqramların icrasına, yəni köməklik göstərilməsindən gedir ki, proqram verək, onlar yəni Azərbaycan hakimiyyətinə Müsavat partiyası bütün proqramları verib. Mən sizə xatırlatdım. Biz hətta bu mövzuda bir iqtisadi proqramlarımızın olan kitablarını dərc edib hakimiyyətə də, parlamentə də təqdim etmişik. Yəni biz o istiqamətdə öz təkliflərimizi, öz fikirlərimizi bildirmişik. Ancaq söhbət məsuliyyətin bölüşməsindən gedəndə bu hakimiyyətlə birlikdə hansısa işlərin görülməsindən söhbət gedir və Müsavat partiyası olaraq biz bu hakimiyyətlə məsuliyyəti bölə bilmərik. Məsuliyyəti bölmək deyəndə nəyə nəzərdə tutursunuz Arif bəy tam olaraq? Siz axı sualınızda bildiriniz müəyyən vəzifələrdə çalışmaq, müəyyən hakimiyyətin proqramlarının həyata keçirilməsində iştirak etmək, hakimiyyətin hansı proqramları var ki, Müsavat partiyasının orada onu həyata keçirilməsi istiqamətində iştirakı mümkün olsun. Məsəl üçün, Avropa oyunları keçirilərkən biz bildirdik ki, bu oyunları keçirtmək lazım deyil və ya keçirilirsə bu oyunlara bu qədər vəsait xərcləmək lazım deyil. Əgər bu oyunlar Azərbaycanın sivil dünyanın bir parçası olduğunu göstərmək üçündürsə, siyasi məhbusları həbsdə saxlamaq lazım deyil. İqtisadi azadlıqları boğmaq lazım deyil. Çünki siyasi məhbusların olduğu şəraitdə, insan haqları qorunmadığı şəraitdə dünyanın diqqəti Azərbaycana yönələndə Azərbaycanda çox kədərli bir mənzərə gördülər. Yəni Azərbaycanda bir avtoritar cəmiyyətin qurulduğunun şahidi oldular. Onların tələbləri yerinə yetirilməyərək, Azərbaycan cəmiyyətinin tələbləri yerinə yetirilməyərək günahsız insanlar siyasi məhbus kimi həbsxanalarda qalanda bu Azərbaycanın imicinə də ağır zərbə vurdu. Ancaq Azərbaycan hakimiyyəti bizi eşitmədi. Azərbaycan hakimiyyəti yanlış siyasətini davam etdirir. Ancaq mənə elə gəlir ki, Azərbaycan hakimiyyətinin bu cür siyasəti davam etdirməsi üçün limiti artıq tükənib. Artıq Azərbaycan həm beynəlxalq cəmiyyətdən, beynəlxalq birlikdən təcrid olunmuş şəraitdədir. Sual verəcəkdim sizə. İndi özünüz gəldiniz bu məsələnin üstünə. Bir tərəfdən sanksiyalar gəlir. ABŞ və eyni zamanda Avropa Birliyində sonradan qoşulacağı deyilir bu sanksiyalara. Bir tərəfdə Rusiya Qarabağ məsələsi gündəmdədir. Həm də yəni bu sanksiyalar tərəfə deyil də qarşı tərəfə addımlar atılsa Qarabağın əldən çıxacağı barədə versiyalar var. Və bir tərəfdən də bu narazı kütlədən danışdıq. Azərbaycan bu tupikdən, bu dalandan necə çıxmalıdır? Bilirsinizmi, bütün bunlar hamısı Azərbaycan hakimiyyətinin illər uzunu tərif verə-verə apardığı siyasətin nəticəsidir. Xarici siyasət sahəsində daim öyünüblər ki, biz balanslaşdırılmış xarici siyasət yeridirik. Bu onunla nəticələnib ki, Ermənistanla Rusiya ən yaxın müttəfiqdirlər və həm də hərbi müttəfiqdirlər. Eyni zamanda həm Rusiya Azərbaycana qarşıdır, həm də Rusiyanın alternativi olan güc mərkəzləri Avroatlantik məkan, Amerika və Avropada Azərbaycana qarşıdır. Yəni, bu Azərbaycan hakimiyyətinin apardığı yanlış xarici siyasətin nəticəsidir. İqtisadiyyatda yaranan böhran Azərbaycan hakimiyyətinin apardığı yanlış iqtisadi siyasətin nəticəsidir. Və bu siyasət dəyişməlidir və Azərbaycan hakimiyyəti durmadan ölkədə demokratik şərait yaratmaq barədə düşünməlidir. Siyasi məhbuslar azad olunmalıdır. Demokratik azadlıqlar verilməlidir. İqtisadi azadlıqlar verilməlidir. Real, deməli, liberal bazar iqtisadiyyatına keçilməlidir və s. Təəssüf ki, mən Azərbaycan hakimiyyətinin bu addımları atacağına inanmıram. Ona görə mənim gəldiyim qənaət ondan ibarətdir ki, Azərbaycanda demokratik dəyişikliklər, real islahatlar bu hakimiyyətdən sonrakı hakimiyyət vasitəsilə həyata keçiriləcək. Təşəkkürümü bildirim Arif bəy. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün və yeri gəlmişən qarşıdan gələn yeni il bayramımızda. Sağ olun. Dünya Azərbaycanlıların həmrəylik. Çox sağ olun. Mən də bütün tamaşaçıları çox çətin olacağı gözlənilən 2016-cı ilin gəlişi münasibəti ilə təbrik edirəm və bu il ərzində Azərbaycan cəmiyyətinin yaxşılaşdırılması, həm iqtisadiyyatın, həm siyasətin, bütövlükdə Azərbaycanın imicinin bütün dünyada yaxşılaşması, həyatımızın yaxşılaşması uğrunda daha fədakar, daha bir mənalı mövqe tutmağa çağırıram. Eyni zamanda Dünya Azərbaycanlıların Həmrəylik Günü münasibəti ilə hər birinizi təbrik edirəm. Sağ olun. Təşəkkürümü bildirim Arif bəy.
Aktual verilişi burada işini yekunlaştırır. Növbəti görüşlərə dək.